Allah Resulü buyurur ki: "İnne fil cenneti daran." Cennette bir ev var. Evlerin içinde bir ev var. Yuqalu laha darul ferah. O evin adı sevinç evidir. Hoşbəxtçilik evidir. La yedhulha illa men farraha yetamel müminin. Yalnız o sevinç evinə uşaqların qəlblərini, yetimlərin qəlblərini sevindirənlər daxil olacaq. Deməli, kim bir yetimə, bir uşağa, heç uşaqdır, atası da var, anası da var, amma onun qəlbin sevindirir, ona bir dənə hədiyyə alır, ona bir dənə şirniyyət alır, uşağın qəlbi sevinir, o uşağın yaddaşında qalır. Allah Teala buyurur ki, sənin ki ürəyi Allah bilir, nə niyyətlə vermisən, əməllər niyyətə bağlıdır. O ev ki var, cənnətdə evlər çoxdur, bir adı da sevinç evidir. Allah Teala o evdə səni məskunlaşdıracaq. Özü də ev deyil, saraydır. Da bu saraylar kimi deyil, 7 bal, 10 bal, 15 bal da dağılsın, yox. O saray ki, zəlzələlər olsa belə onu dağıda bilməz. Çünki Allahın təmir etdiyi, yaqutdan, lölü mərcandan olan bir saraydır. O saray insan daxil olar və orada hiss eləyər ki, ilahi, mənim qazancımı, nə yaxşı ki, qazancığımın bir qismini o uşağa, yetimə, möhtəzə bir geyim aldım, bir kitab aldım, onun qəlbini sevindirdim, ona bir fərah verdim. Allah Teala buyurar ki, sevinç evi sənin üçündür. O insanlar üçündür ki, o uşaqların qəlbini sevindirəcək. Fərqi yoxdur, öz balan olsun, bir yetim uşaq olsun, başına əl çək, ona bir dənə nəvaziş elə, bu böyülük Allah Teala sənə bəxş eləyəcək. Deməli, Allah Teala bizim bir dənə yaxşı əməlimizə görə bizə böyük hədiyyələr verir, bizim xəbərimiz yoxdur. Bir dənə balaca, gizlin bir dənə iş gör, Allah böyüdəcək onu. Böyük bir əzəmət, böyük bir saray, böyük bir sənə imkanlar verəcək ki, qulum, o ruzini də mən sənə vermişdim. Bəzən paxıllıq eləyir, pullu adamlar paxıllıq eləyir pulu xərcləməyə. Qardaş, o pul sənin dədəndən, nənəndən və yaxud babandan qalan deyil ki. O pulu Allah buyurur, mən vermişəm, onu da mənim yolumda xərclə. Mükafatını da mən verəcəm. Da sənə bir şey qalmır. Pul da Allahın, mal da Allahın, can da Allahın, mülk də Allahın, cənnət də Allahın. Bunu sənə verirsən, paxıllıq eləyirsən. Allah hamımızı inşallah cənnət əhli eləsin. Allah bizi İnşallah cənnət əhlilərindən qərar versin. Elə cənnət demişkən, namaz özü də bir cənnətdir. Cənnətin baxçalarından biridir. İnşallah ürəklə Allaha yaxınlaşaraq, qurbətən ilallah, ey mənim Rəbbim, sənin üçün mən namaz qılıram deyərək, inşallah namazımıza başlayaq. Çox sağ olun.